Rəqsanə İsmailova ilə bağlı ekstrasens bir xanım Natavan Qarayeva bəzi açıqlamalar etdi ki, tezliklə azadlığa çıxacaq. Yəni 2026-cı ilin sonu, 2027-ci ilin əvvəllərində evində olacaq, mənzilində olacaq, ailəsinə qovuşacaq. Amma o ərlə, Fazil müəllimlə onu bir yerdə görmür. Yəni ailəsi dağılacaq. Təbii ki, başqa bir ekstrasens isə bir fərqli cavab, belə açıqlama verib. O deyir ki, bəli, Rəqsanə xanım İsmailova azadlığa çıxacaq, tezliklə azadlığa qovuşacaq, amma ailəsi dağılmayacaq. Fazil müəllimlə bir yerdə olacaq və onlar üçün bir övlad gözlənilir. Övlad gözlənilir. Ola bilsin deyir, Rəqsanə xanım hələ dünyaya bir körpə gətirsin. Biz nə deyirik ki? Əsas odur ki, azadlığa qovuşsun, ailəsinlə bir yerdə olsun, evladı olsun.